Salam, hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Hindistan Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Sanjay Rana Naxçıvan Muxtar Respublikasına rəsmi səfər çərçivəsində Naxçıvan Dövlət Universitetində doğulub. Universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü Salih Məhərəmov qonağı salamlayaraq 50 illik tarixi malik universitetin təhsilin inkişafına göstərən hər tərəfli dövlət qayğısından bəhrələndiyini bildirib. Universitetin informasiya kommunikasiya texnologiyaları mərkəzi ilə tanışlıq zamanı Hindistanlı diplomata müasir elektron təhsil şəbəkəsinin idarə olunması, elektron sənəd dövriyyəsinin təşkili, universitetin bütün binalarının şəbəkə fiber optik kabellə birləşdirilməsi, kamera nəzarət sistemi, 108 hektarlıq kampusu əhatə edən Wi-Fi simsiz internet şəbəkəsi barədə məlumat verdi. Media mərkəzində yaradılan rəqəmsal multimedia infrastrukturu, universitet televiziyasında video dərslərin HD formatda çəkilib yaddaşa yazılması, universitetin internet portalındakı elektron mühazirə bölməsində yerləşdirilməsi prosesi, Nuh Çıxar radiosunun fəaliyyəti maraqla qarşılanıb. Görüş zamanı rektor Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü Salih Məhərrəmov universitetin müasir informasiya texnologiyaları ilə zəngin olan maddi texniki bazası, professor müəllim heyəti, mövcud fakültə və ixtisaslar haqqında ətraflı məlumat verib. Qeyd olunub ki, dünyanın 80-dən çox tanınmış ali təhsil ocağı ilə beynəlxalq əməkdaşlığa malik olan universitet Tempus proqramı çərçivəsində 6 beynəlxalq layihənin iştirakçısıdır. Tələbə mobilliyinin inkişafı nəticəsində universitetin bakalavr və doktorantları öz təhsillərini Polşa, Rumıniya, İspaniya, İtaliya, Çexiya kimi Avropa ölkələrində davam etdirirlər. Naxçıvan Dövlət Universitetində hazırda 250-yə yaxın xarici ölkə vətəndaşı təhsil alır. Universitet əməkdaşları Erasmus Plus proqramı çərçivəsində İngiltərə, Almanya, Avstriyada təcrübə qazanıblar. Hindistan Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Sanjay Rana universitetlər arası virtual əlaqələrin inkişafı, müştərək elmi tədqiqat işlərinin aparılması, tibb, memarlıq və mühəndislik ixtisaslarının tədrisi, informasiya kommunikasiya texnologiyalarından istifadə sahəsində əlaqələrin perspektivlərindən bəhs edib. Görüşdə səfirin xarici ölkə vətəndaşlarının universitetə təhsil almaq imkanları, bakalavr, magistratura və doktorantura pirələri üzrə təhsilin səviyyəsi ilə bağlı suallar cavablandırılıb. Səfər universitetin elmi kitabxanası ilə tanışlıqla yekunlaşıb. Burada qonağa kitabxananın fondu, elektron katalog kartotika sistemi, elektron katalog köşkü və internet mərkəzinin fəaliyyəti ilə bağlı məlumat verilib. Mehriban Sultan, Rauf Abbasbəyli, Nərmin Abuzərova, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində Molla Pənah Vaqif Azərbaycançılıq məfkurəsi poetik ənənə mövzusunda elmi konfrans keçirilib. Rektor Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov tədbiri giriş sözünü açaraq Molla Pənah Vaqifin ədəbi irsinə danışıb. Bildirilib ki, Molla Pənah Vaqif öz ənənələri ilə seçilən ədəbi məktəb yaratmış ölmə sənətkardır. O, əhəmiyyətini əsrlərdən bəri qoruyub saxlayan bənzərsiz poeziya nümunələri meydana gətirməklə milli ədəbiyyatın yeni istiqamətdə inkişafına təkan verib. Azərbaycan tarixinə həmçinin siyasi xadim kimi daxil olan Vaqif taleyüklü məsələlərin həllində müdriklik və uzaqgörənlik nümayiş etdirib. Rektor qeyd edib ki, prezident İlham Əliyevin 12 yanvar 2017-ci il tarixdə imzaladığı Molla Pənah Vaqifin 300 illik yubileyinin keçirilməsi haqqında sərəncam böyük şairin şəxsiyyətinə göstərilən ehtiramdır. Filologiya üzrə elmlər doktoru professor Əsgər Qədimov 19-cu əsr Ordubad ədəbi mühitində Molla Pənah Vaqifin ənənələri adlı məruzəsində 19-cu əsrin ədəbi məclislərinin meydana çıxması baxımından ən məhsuldar dövr olduğunu qeyd edib. Həmin dövrdə Bakıda yaradılmış bir sıra ədəbi məclislərin, Ordubadda isə Əncüməni Şüəranın fəaliyyətindən bəhs edib. Vurğulanıb ki, Ordubadda yaradılmış ədəbi məclisin 25-ə yaxın üzvü olub və onların bir qismi Səidi, Hafiz, Xəyyam, Nizami, Füzuli kimi klassik şəx şairlərinin mütərəqqi ənənələrini davam və inkişaf etdirir. İkinci bir qismi isə Molla Pənah Vaqif, Heyran xanım, Qasım bəy Zakir, Baçxanov, Qütsi və başqa realist sənətkarların ədəbi irsindən bəhrələnərək zamanın tələbindən doğan aktual mövzulara müraciət ediblər. Filologiya üzrə elmlər doktoru professor Sədaqət Həsənova Molla Pənah Vaqifin dil üslub xüsusiyyətləri adlı məruzəsində Vaqifin heca vəznində yazdığı şeirlərdə xalq dilinin zəngin xəzinəsindən sənətkarlıqla istifadə etdiyini, onu ədəbi bədii dil səviyyəsinə qaldırdığını bildirib. Filologiya üzrə fəlsəfə doktoru Dasent Qənirə Əskərova Molla Pənah Vaqifin poetikasında bəzi lingvistik xüsusiyyətləri adlı məruzəsində Vaqif poeziyasını tarixə, köhlərə, mənəvi dəyərlərə bağlı, xalq ruhunu ifadə edən, eləcə də Azərbaycan dilini yad təsirlərdən qorumaqla həyata vəsiqə qazanmış ədəbiyyat incisi kimi səciyyələndirib. Azərbaycan ədəb dilinin zənginləşməsi və saflaşmasında Molla Pənah Vaqifin lirikasının rolu adlı məruzə ilə çıxış edən Azərbaycan dilçiliyi kafedrasının baş müəllimi Mədəd Səfərov Vaqif lirikasının əsas mövzu və ideya istiqamətlərindən, onun Azərbaycan şeir tarixinin inkişafındakı xidmətlərindən danışıb. Tədbirin bədii hissəsində Azərbaycan dili və ədəbiyyatı ixtisası üzrə birinci kurs tələbələri Molla Pənah Vaqifin görmədim. Hayf ki yoxdur. Bax, qurban olduğum, bəri bax, düşərmi şeirlərini qiraət ediblər. Mən canım içində mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm. Özcə babət görmədim.
aşinalar ixtilatında sədaqət görmədim. Biyyət-i iman, iqrar-ı dəyanət görmədim. Bir vəfadan lacərəm, təhsil hacət görmədim. Nərmin Cabbarova, Rauf Albasbəyli, Aysu Məmmədova, UTV Xəbər. Naxçıvan Dövlət Universiteti daha bir yeniliyə imza attı. Son illərdə universitetə təhsilinin elektronlaşdırılması istiqamətində bir sıra tədbirlər həyata keçirilir. Maliyyə dəyəri 3,5 milyon Amerika Birləşmiş Ştatları dolları olan Naxçıvan Dövlət Universiteti üçün elektron təhsil şəbəkəsi və rəqəmsal multimedia infrastrukturunun yaradılması layihəsi buna bariz nümunədir. İnformasiya texnologiyaları resurslarından istifadənin kütləvi hal alması və bütün tələbələr üçün əlçatan olması Naxçıvan Dövlət Universitetinin informasiya kommunikasiya texnologiyaları mərkəzinin əməkdaşları tərəfindən dərs, kollegium və imtahan cədvəllərinin elektron formatda əldə etmək zəruriliyini yaratmışdı. Bu səbəbdən elektron cədvəl internet səhifəsi və Android platformalı qurğu üçün e-cədvəl tətbiq etməsi tələbələrin istifadəsinə verilmişdi. Bu internet səhifəsi dərs, kollegium və imtahan cədvəlləri haqqında məlumatların və bu məlumatlarda olacaq dəyişikliklərin tələbələrə dərhal çatdırılması və istifadəsinin əlçatan olması məqsədi daşıyır. Tələbələr cədvəllərə internet üzərindən app.emdu.edu.az/e-cədvəl ünvanından baxa, həmçinin mobil telefonlarda Android platformalı qurğular üçün e-cədvəl tətbiq etməsini Google Play Store-dan əldə edə bilərlər. Rüstəm Məmmədov, Rauf Abbasbəyli, Aysu Məmmədova, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.